Sibris Resort, Bakının mərkəzindən cəmi 30 dəqiqəlik məsafədə yerləşən Xəzər sahilindəki heyrətamiz dəniz kənarı kurortu və yaşayış kompleksidir. Burada hər zövqə uyğun ev tapa bilərsiniz. Mənzillər, townhouse-lar, villalar, kateclər. Biz həm təmirli, həm təmirsiz mənzilləri təklif edirik. Hətta əmlakınızın kiraya verilməsi xidmətimizdən istifadə edib, sabit gəlir əldə etmək imkanınız var. Sibris rezidenti olmaqla siz bu gözəl şəhərin bir çox üstünlüklərindən istifadə edəcəksiniz. Otellər, barlar və restoranlar, ticarət mərkəzləri, event hall, idman meydançaları, fitness, spa, uşaqlar üçün şəhərcik, məktəb, sağlamlıq mərkəzləri, market. Və ən əsası, qayğıkeş personalımız sizə gecə-gündüz xidmət göstərəcək. Sibrisin hissəsi olun və Sibris sizin bir hissəniz olacaq.